Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 13 iyun saat 12 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır, lakin ayrı-ayrı yerlərdə arabir zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin ayrı-ayrı yerlərdə arabir yağış yağacağı, şimşək çağacağı proqnozlaşdırılır.